Seyitcan Sultanəli. Mən Data Oxu Mərkəzini WebKids yönəlişində oxuyuram. Web dəsturlərə qızıqar edim, şüçün Data Oxu Mərkəzində web dəsturlaşını tələdim. Dərs cərərlər əcəyib. Ustaz hər bir dərsini oxu, dərsini video gəlib, biz Telegramdan taşıydıb. Biz ölgürməgən nəsələrimizini üydə yükləmiz. Hər bir dərsdə ustazdan ötkən dərsini soracağımız ham çündürüb verəcək. Cəmaldaşla bilən ki, birinci gəlgənimizdə üçüncə düşüncəmiz bu məgən idi. Bir dəsturləş ki, üzərimiz qrup babu, nərsə sayt zöt yapmız. Həmə başlanan sayt, anşı saytlandı Figma yaratamızdan. Maketə dizayn barəmiz ki, yəni şunu texniki zötüb barəmiz. Figma'dan ki, yəni texniki vizual kodda zötüb başlayımız. Boş vaxtım məktəbə təyər gəliklərə qatlayman, çet dili, rus dili qatına bürəmə. Bootstrap denlərsən ötdik. Bootstrap həm işimizin olduğu bir niyyətib bərədəkəndə. Köp kodunu az qanətib, preset tipində bizərə bərədir. Şu kodunu üzərini siyasak, ama şu kərim kod vəzifəsi bəcərlədi. JavaScript, məsələn, JavaScript-dən başlayımsakən, keyin bir maketini JavaScript-da poni realizasiya edib başlayımsakən, həmə vaxt bir cəyə bir vaxtında barışını düşündüm mən. Yertaraq gəlib, ustazdan nərsə sonra iş yaşını örgəndim, proyektini davam etdirib, üyüdə iş yap bilməyən nərsəmi ustazdan gəlib soru idamı oldum. Data həmə bir texnika boyu ki, yaxşı bilim bərədi. Həm nəsə bir komfortni, udobni, heç kim səndən məsələn, məcburlab soramaydı, məktəbdə şunu işə boladı, məsələn, uğur söküb oxuda da, məsələn, böyük ustazda. Data Oxu Mərkəzində isə həmə mülayim, həmə özə cəlbət edir ustaz, məsələn, bir ustazdan sorasan, ötməydi bir dərsdir, məsələn. Zərəsən, ya bu, üzümüz ötüb durğun ustaz, yaxşı bilim bərk durdu, az. Üzü qızıqışım şu motivasiya bot durdu, da? Data qızıqışım, dəsturçu bak getəmən, web dəstura qatlayamanda, qızıqışım əvvəldən bu anda. En komfortni, udobni, həm mərsəsi bu, mənimcə Data Oxu Mərkəzi bosa gərək. Gəlişim əsləxət bərgən bu mərəzi.